Növbəti etap 1934-cü ilin kağız pulları, banknotlarıdır. Burada da 3 banknot olub əslində. 1 rubl, 3 rubl və 5 rubl. Gördüyünüz kimi 1 rubl bir vaxtlar məndə olsa da hal-hazırda yoxdur. 3 və 5 rubl var. Bunların da müxtəlif çeşitləri var. İmzalı, imzasız, fərqli imza, fərqli hərif və seriya nömrələri. 3 rubl. SSR 1937-38-ci ilin banknotları. Çox maraqlı və sevimli banknotlar. Çervonlar və SSRİ tarixində ilk dəfə olaraq Vladimir İliç Leninin portreti ilə olan banknotlar. 1 çervon, bunlar 1937-dir. 1 çervon, 3 çervon artıq konkret dizayn fərqlənir. Necə deyim, boli seriozni bir, ciddi bir ölkənin pulunu xatırladır. 5 çervon, həmçinin arxa üzləri. Bu pullar hamısı böyük vətən müharibəsi, yəni 2-ci dünya müharibəsi dövründə işlənən pullardır. Və daha yüksək nominalı 10 çervon və bir də 10 çervon burada birbaşa rəng fərqi var. Ona görə ikisi də bank kolleksiyamdadır. 10 çervon. 38-ci il artıq belə deyim, daha fərqlidir. Sarı 1 rubl sarıdır, fikir verin. 3 rubl yaşıldır, yaşıla çalır və 5 rubl göy. 38-ci ildə də cəmi 3 nominalda banknot olmuşdu. Növbəti il mənim ən çox sevdiyi 1947-1957-ci illərin banknotu. Bu haqda bizim kanalımızda acelli videomuz var. Orada ətraflı məlumatlar var. Mən bura ümumi olaraq banknotları qoymuşam. Baxaq. 1 rubl, 3 rubl, 5 rubl. Çox gözəl banknotdur bunlar. Vəziyyətləri qəşəngdir. 10 və 25 rubl. Yenə Vladimir İliç Leninin portreti ilə olan banknotlar. Bu artıq ikinci portretli banknotlardır. 50 rubl. Artıq ölçülər böyüdü. 50 rubl. Və 100 rubl 1947-ci il. Burada məndə 2 banknot görürsünüz kolleksiyada. Nə üçün 2-dir? Çünki bunlar eyni paçkadan olan ardıcıl seriyalı banknotlardır. Yəni VD 57 61 34, VD 57 61 35. Bu halda bu çox nadir banknot hesab olunur və kolleksiyaçılar tərəfindən çox yüksək dəyərləndirilir. Növbəti banknot artıq çoxlarımızın xatırladığı xruşovkalar, yəni SSR 1961-ci ilin banknotları. Yəqin ki, çoxlarınız bunu xatırlayır və hal-hazırda da çoxlarınızın evində böyüklərdən bu banknotlardan sizdə qalıb. 1 rubl. Onu qeyd edeyim ki, gördüyünüz kimi 18-17-ci ildən ta 47-ci ilə qədər demək olar ki, hər il banknot dəyişildi, hər il banknot dəyişildi. 61-ci ildə buraxılan bu bizim işlətmiş olduğumuz banknotlar isə SSR-nin ən uzun ömürlü banknotları hesab edilir. Nəinki hesab edilir, ən uzun ömürlü banknotlardır. Çünki 61-də dövrəyə çıxdı. Bir də 30 il sonra 1991-ci ildə SSR-nin sonunu yaxınlaşdıqda bu banknotlar bir dəfə reformaya getdi. Reforma oldu. Beləliklə 1, 3, 5 və o məşhur 10-luq. Görürsünüz? Mən bunlardan 2-2 qoymuşam. Həm fərqli olanlar var, həm də ki tapılır bu banknotlar. Bunlardan çoxdur. Elə də bahalı deyil. Bizə çox tez-tez müraciət edirlər ki, bizdə bunlardan var, kimə sataq, neçəyə sataq, həm də çox pis vəziyyətdə olur banknotlar. İnanın, onların heç bir dəyəri yoxdur. Yalnız UNC vəziyyətdə, AUNS vəziyyətdə bunların dəyəri var. Gəldi çıxdı 1991-ci ilə. 91-ci ildə ümumi dizayn qaldı. Sadəcə olaraq bura əlavə akkant əlavə olundu banknotlara. Rəng çalarlarına biraz dəyişiklik oldu. Biraz daha al əlvan oldu. Və bir də əsas məsələ burada deməli köhnə banknotlarda, yəni 61-in banknotlarında burada
15 respublika xalqlarının müxtəlif dillərində nominal yazılırdı. Məsələn, 1 rubl, 1 rubley filan filan, 3, 5. Onu buradan sildilər. O yazını buradan sildilər. Artıq 91'in pullarında, çünki SR artıq dağılırdı və o xalqların dillərində olan sözü də ləğv elədilər. Daha böyük nominalı 50, 100, 200 rubl 91-ci il. Bu çox hal-hazırda UNC vəziyyətdə nadir banknot sayılır. Baxmayaraq ki, 91-ci ildir, kifayət qədər bahalı banknot sayılır. Yəni ideal vəziyyətdən təbii ki, söhbət gedir. 91-ci il 500 rubl, 91-ci il 1000 rubl. 92-ci il Rusiya Federasiyası, yəni artıq SSR yoxdur. Artıq 70 il ömür sürən SSR dağıldı. Və Rusiya artıq federasiyası öz yeni pullarını buraxdı. Baxırıq. 92-də 50 rubl, 100 rubl, 200, 500. Görürsünüz, dizayn demək olar ki 91-in pulları ilə eyni idi. Yenə də hələ köhnə praktikadan istifadə elədilər. Hazır klişelərdən və hazır banknotların sadəcə olaraq üstlərinə bəzi əlavələr etməklə banknotu 92-ci il Rusiya Federasiyası banknotu kimi dövriyyəyə buraxdılar. Növbəti banknotlar 1000-lik, 5000 artıq yeni idi bu 5000-lik və 10000-lik. 10000 rubl nominalında olan banknot. Bunlar qəşəng banknotdur. Kimsə bəyənmir. Əsasən gənclər biraz Rusiya banknotlarını bəyənmir. Sadəcə olaraq Rusiya banknotları bir dəryadır. Burada 93-94-cü illər. Bəli, 93-cü illər. Bunları da mən xatırlayıram. 100 rubl, 200 rubl, 500 rubl 93. Arxa üzündə göstərməyə çalışıram sizə. 93 olan 1000, 5000, 10000 və 50000 manat rubl nominalında olan banknotlar. Xatırladım ki, bu banknotlar dövründə çox yüksək dəyərləndirildi, böyük bir pul hesab edilirdi. Və onu da deyim ki, bu gördüyünüz hər 3 banknot, yəni 93, 3-cü il 50, 5000, 10000 və 50000 nominallı banknotlar təkrar olaraq kiçik bir əlavə ilə, yəni burada siz onu bəlkə də görürsünüz, modifikasiya edilmiş şəkildə təkrarən 94-cü ildə yenə çap edilmişdir. Yəni dizayn birin-birə qalmaq şərti ilə. Baxın. Bunlar 94 sayılır. Burada artıq mən qeyd eləməmişəm. Növbəti bizdə banknotlar 1995-ci ilin banknotlarıdır. Burada 1000 rubl yenə əsaslı artıq reforma getdi. Dizayn təməldən dəyişdi. 1000 rubl, 5000 rubl, 10000 rubl, 50000 rubl. Və bu banknotlara diqqətlə baxsaz, hal-hazırda müasir Rusiya banknotlarının belə deyək də, bir əvvəlki ataları sayılır bunlar. Çünki sonrakı devalvasiyada sıfırlar yığışdırıldı və nominallar təkrar çapa getdi. 100000 rubl, yəni bu 100 rubldir, baxın, 3 sıfır götürən kimi 100 rubl olur. 500000 həmçinin. Burada baxın. Ha, bunlar artıq müasir pullardır. Burada da fərqlər var. Bunlar 97-ci ilin pullarıdır. Çünki 3-4 il olub 97, 2001, 2004 modifikasiya ilə. Ona görə burada müxtəliflərini mən saxlamışam. Bir neçə ədəd saxlamışam daha doğrusu. 5 rubl nadirdir. Məndə 2 ədəd var. Bunlar hamısı UNC-dir demək olar. 100 rubl, 200 rubl, 500 rubl. Daha sonra burada deməli onların yubileyni pullarıdır, yubiley banknotlarıdır. Dünya çempionatıdır futbol, Kırım'ın azad edilməsi və Soçi olimpiadasına həsr edilmiş 100 rubl nominalında yubiley banknotlarıdır. Bunu siz artıq görmüsünüz 1898-ci il. Bu sadəcə olaraq əlavədir deyə bunu arxaya qoymuşam, qalıb burada. Bu 50-lik də 61-in 50. Bunlar artıq əlavələrdir. Burada fərq var. Bunu hətta peşəkar kolleksiyaçıların da çoxu bilmir. Gördüyünüz kimi burada iki rəng çeşidi olan 50 rubl var. Halbuki bu yaşıl olmalı idi. Biri salatıvı, sarı salatıvı, biri yaşıl. Bu fərqdir.
Ve burada var 500'lük. Burada var 1918-ci il müvəqqəti hakimiyyətin Amerikada sifariş etdiyi, lakin gəlib paytaxta çatmayan banknotlar 50, 25 və 100 rubl çox keyfiyyətli, çox yüksək keyfiyyətli dizayn və kağız çap baxımından Amerika istehsalı, yəni dollarla demək olar ki, eyni keyfiyyətli olan banknotlar. Və burada mən də əlavələrdən, yəni arxaya atmışam bunları, yüzlüklər var. Müxtəlif imzalarla, müxtəlif illərin. Beləliklə bu videoda mən sizə uzun illər zəhmətlə, maddi sərfiyyatla topladığım Rusiya SSR banknotları albomu təqdim elədim. Bu albomda siz nadir nümunələr gördünüz və mən ümid edirəm ki, bəyəndiniz albomu, mənim Rusiya kolleksiyamı bəyəndiniz, xoşunuza gəldi. Əgər bəyəndinizsə, kanala like edirsiniz, abunə olursunuz. Bizi həmçinin sosial şəbəkələrdə Facebook və Instagramdan izləyirsiniz. Collectors TV yazaraq bizi tapırsınız həm Facebook, həm Instagramda. Web saytımızı bir daha sizə xatırladıram. Aşağıda gördüyünüz web sayta daxil olursunuz. www.collectors-tv.com Web səhifəsində qeydiyyatdan keçirsiniz. Həmçinin YouTube kanalında qeydiyyatdan keçirsiniz, abunə olursunuz. Nə üçün kanalda abunə olmaq belə vacibdir? Mən artıq qeyd eləmişəm ki, kanalımızda mütəmadi olaraq burada gördüyünüz və görmədiyiniz antik əşyalar, kolleksiya nümunələrinin açıq artırma ilə hərracı onlayn şəkildə keçiriləcək. Yəni, onlayn auksionlarımız olacaqdır. Və bu auksionlarda iştirak etmək üçün bu artıq şərtdir ki, kanala abunə olasınız. Çünki auksionlarda yalnız abunə olan izləyicilərimiz iştirak edə bilər. Və beləliklə, unutmayın, pul heç vaxt artıq olmur. Özünüzə yaxşı baxın.